Azərbaycan Prezidenti İlham Əliyev avqustun 22-sində Amerika Birləşmiş Ştatları Nəqliyyat Komandanlığının yeni təyin olunmuş komandanı Paul Joseph Selva'nın başçılıq etdiyi nümayəndə heyətini qəbul etdi. Görüşdə Azərbaycanla Amerika Birləşmiş Ştatları arasında iki tərəfli münasibətləri müxtəlif istiqamətlərdə, o cümlədən nəqliyyat infrastrukturu sayəsində uğurla inkişaf etdiyi vurğulandı. Azərbaycanda nəqliyyat infrastrukturu, yerüstü daşımalar və yük daşımaları üçün əlverişli xidmət vasitələrinin yarandığı bildirildi. Bu istiqamətdə böyük layihələrin həyata keçirilməsinin önəmi qeyd olundu. Görüşdə həmçinin Azərbaycanın əlverişli coğrafi mövqeyi və əldə etdiyi iqtisadi uğurlar nəticəsində ölkəmizin beynəlxalq nəqliyyat daşımaları sahəsində mühüm məkanlardan birinə çevrildiyi vurğulandı. Söhbət zamanı Azərbaycanın Əfqanıstandakı sülh məramlı missiyada iştirakı, nəqliyyat təminatı sahəsində verdiyi töhfə yüksək qiymətləndirildi. Əməkdaşlığımızın perspektivləri ətrafında fikir mübadiləsi aparıldı.